Məktəbə qədər tərbiyə müəssisələrində şifahi xalq ədəbiyyatı nümunələrinin öyrədilməsi. Əyləncələr. Adından məlum olduğu kimi, şifahi xalq ədəbiyyatının bu nümunəsi uşaqları əyləndirməklə bərabər onları yeni sözlərlə tanış edir. Uşaqlar əyləncənin yeni sözlərini söyləyərkən sadə hərəkətləri də icra edirlər. Əyləncələrin əksəriyyəti uşağın hər tərəfli inkişafında ilk pedaqoji işin başlanğıcıdır. Çünki uşaq əyləncələr vasitəsilə yeni sözlər eşidir, bilmədiyi hərəkətləri icra edir, eyni zamanda ətraf mühiti dərk etməyə başlayır. Məsələn, uşaqlarla yaxın ünsiyyətdə olan ana və yaxud tərbiyyəçi əyləncənin sözlərini söylədikcə müəyyən ritmik hərəkətlər edir, uşaqları da hərəkət etməyə öyrədir. Tərbiyyəçi baş barmaq əyləncəsini uşağa öyrədərkən, kiçik yaşlı uşağı dizlərinin üstündə oturdub, baş barmağını uşağın ovcunun ortasında hərlədərək deyir. Bura bir quş qondu. Tərbiyyəçi şəhadət barmağını uşağın ovcu içərisində hərlədib, saxlayır. Bu gördü. Uşağın baş barmağını bükür. Bu tutdu. Uşağın şəhadət barmağını bükür. Bu bişirdi. Uşağın orta barmağını bükür. Bu aşırdı. Uşağın atsız barmağını bükür. Buna qalmadı. Qalmadı. Uşağın çəçələ barmağını iki dəfə çox zərif hərəkətlə tərpədir. Ağ dəvə alçaq gedər əyləncəsini Rəsul Rzanın dəvə, köşək, Abbas Səhətin köz şeirlərini uşaqlara öyrətdikdən sonra söyləmək daha münasibdir. Ağ dəvə alçaq gedər, qolunda qolçaq gedər, ağ dəvənin gözləri, yerə dəyər dizləri, endi çaya, yuh, yuh, ağca maya, yuh, yuh. Yuh, yuh kəlməsini dəvəni yerə yatırmaq üçün deyirlər.